Aleyküm. Aleykümselam. Kimle aldın kardeş? Biz sizi TRT'den narahat edirik. Harada? TRT inverişinden. TRT mi? Bəli. Bəli. Rahatsızlık suallarınıza cevap vermeye. Biraz yaxşı işlemedi. Bir daha izin görüm. Rahatsızlık suallarınıza cevap vermeye. Neyin göre sualınız nedir? Biz teleşirketten sizi narahat edirik. Variantlar bilmek istesiniz. 3 nömrəsini veya hansı nömrəni başlayacaksınız. Başka katta sizi bir nəfər insan davla deyildik. Rahatsız. Sualımız belədir. Nokia mobil telefonlarını hansı ölkə bırakır? Variantları eşitmək istəyirsə 3-ü basın. Basın 2. 3-ü basın? Bəli, bəli, variantlar. Bastım. Bəli, buyurun. Alo. Alo. Buyurun. Nə deyim mən indi? Siz variantlar barısınız, əmrimsiniz? Variantları deyim, ne görə hansılardır? Sualı zəhmət olmasa keçirilmiyadır. Nokia telefonlarını hansı dövlət bırakır? Hansı dövlət ya? Ölkə? Ölkədən ölkə. Ölkə ya dövlət? Vallahi billahi dövlət olar da yarın ki mən de bak savaşlarla çantam adam deyəndə ha. Finlandiya, Azərbaycan, yoksa Bakı? Vallahi başta Nokia bırakılmıyor. Ben bilen Finlandiyalar da o. Alo. Bəli. 4 nömrəsinə basın, cavabı onlara deyin. Alo. Variantımız cavabınız hansıdır? Finlandiya. Düzdür. Siz bir ədəd nömrə qazandınız sistemdən. İndi mobil telefon olmaq istəyirsə çətin sualdır. Gəlirsiniz suala. Dövdür günüm. 7-ni basın. Bastım. Deyin, yox, bir dəqiqə, 7-ni hələ basmayın. 7-ni basın, deyin sim EOB. Nədir? 7-ni basın. Bastım. Sim EOB. Sim EOB? Bəli, bəli, 7-ni basandan sonra deyin. Sim EOB. Alo. Alo. İkinci soru hazırsınız. Ben görürüz. Pushkin'in ikinci darbe olmuş. Neden? Alo. Eştiren. Pushkin'in ikinci darbe olmuştu. Ben yedim kısaçın dedi. Alo düzdü. Siz bir adet mobil telefon elde edin. Bəli, bax, mən bunu hardan götürəcəm? İndi adresi axırda deyəcəm sizə. Növbəti sualı eşitmək istəyirsiniz? Telefonu onu deyandıraq. Yox, bir dəqiqə. Yox, onu sizə ucuzsuz hədiyələriniz etməyəcək. Oynamaq istəyirsiniz? İndi mən bir dənə nömrə qazanmışam, bir model telefon. Bəli, bəli, hələlik ki, bəlkə hədiyələriniz arta bilər. Yaxşı, deyəcəksiniz. İndi 11-i basmamışdan qabaq. Nəyi? 11 nömrəsini basmamışdan qabaq bu sözü deyərsiniz. Alo. Eleştirem. Cinguli, cinguli, cinguli. 3 defa. Yaxşı. Cinguli, cinguli, cinguli. 11'e basın sonra. Cinguli, cinguli. Cinguli, cinguli, cinguli. Çürüşü de. Ne var?